pensiya yaşının çox olması ilə bağlı müzakirələr deyəsən nəticəsində verməyə başlayır. Milli Məclisdə əmək pensiyaları haqqında qanuna dəyişikliyin müzakirəsi zamanı belə təkliflər səsləndirilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov deyib ki, yeni pensiya konsepsiyası üzərində işlərə başlanılıb və məclis üzvlərinin təklif və rəyləri də yeni konsepsiyada nəzərə alınacaq. Milli Məclisin plenar iclasında kişilər üçün pensiya yaşının 60, qadınlar üçün 50 olması təklif edildi. Millət vəkili Fəzail Ağamalı bildirdi ki, ictimai rəy indiki pensiya yaşı həddini qəbul etmir və bu da düzgündür. Deputat dedi ki, ölkədə uzun ömürlük yaşı o qədər də yuxarı deyil. Nəzərə alsaq ki, insan 25 yaşından sonra başlayır işləməyə, 40 yaşına qədər çalışır, 65 yaşında pensiya çıxır, 3 ya 5 yıl maksimum 10 yıl o pensiyanı alır. Burada hardadır ədalət, hardadır haqq? Digər bir tərəfdən Azərbaycanda əmək bazarı o qədər sıx deyil. Bizdə iş problemləri də var. Millət vəkili Qüdrət Həsənquliyev də bildirdi ki, pensiya yaşının çox olmasını Avropa ölkələri ilə müqayisə etmək düzgün deyil. O həmçinin qadınların pensiya yaşının da aşağı salınmasını və qadınlar üçün iş yerlərinin artırılmasının vacibliyini vurğuladı.